Avropa Şurası Parlament Assambleyasında işğal olmuş ərazilərimizdə zorakılıq halları ilə bağlı hesabatın qəbul edilməməsinə səbəb nədir? Məhz bu mövzu ətrafında müzakirələr davam edir. Bir çoxları bu sənədin qəbul edilməməsini Azərbaycan nümayəndə heyətinin səhv addımı kimi dəyərləndirsə də, lakin aşbada olan azərbaycanlı deputatlar bununla razılaşmırlar. Bunu qurumun Azərbaycana qarşı qərəzli mövqe ilə izah edirlər. Dağlıq Qarabağ və Azərbaycanın işğal olunmuş ərazilərində zorakılıq hallarının artması ilə bağlı hesabatın Avropa Şurası Parlament Assambleyasında qəbul edilməməsi cəmiyyətdə birmənalı qarşılanmadı. 66 lehinə, 70 əleyhinə səs toplayan sənədin qəbul olmamasında Azərbaycanı Aşbada təmsil edən nümayəndə heyətini və nümayəndə heyətinin rəhbəri Səməd Seydov günahlandırırlar. Etiraf etmək lazımdır ki, hesabatın qəbul edilməməsində ATƏT-in Minsk qrup həmsədrlərinin bir neçə gün öncə verdiyi bəyanat da həlləcə rol oynayıb. Politoloqlar hesab edir ki, elə bu səbəbdən bizim parlamentarilər gərək əvvəlcədən lazımı hazırlıqları görəydilər. Azərbaycan tərəfinin indi tam haqqı var ki, Minsk qrupunun fəaliyyəti ilə bağlı məsələni yenidən gündəmə gətirsin, artıq BMT səviyyəsində. Çünki bu format özünü doğrultmur. Və digər tərəfdən də mən hesab edirəm ki, prinsip etibarilə əgər əvvəlcədən bəlli idi ki, bu məsələ Aşpanın gündəliyində varsa, gərək bizim deputatlar, bizim nümayəndə heyəti, təbii ki, Xarici İşlər Nazirliyi ilə həmahəng şəkildə bu barədə işləyirdilər. Yəni kuluarlarda iş aparırdılar, sonra müvafiq ölkələrin Xarici İşlər Nazirlikləri ilə təmasda olaydılar, onlarla məsləhətləşmələr və onlara bir təsir göstərirdilər. Çünki bu bunsuz olmur. Azərbaycanın Aşbadakı nümayəndə heyətinin üzvü Fazil Mustafa isə nümayəndə heyətinə qarşı edilən ittihamların əsassız olduğunu deyir. Təsvermiyə qədər gəlib çıxması ilə Azərbaycanın təbliğatı idi. Bunun keçməməsi də yenə bizim xeyrimizədir. Nə baxımdan Avropa Şurasının qərəzli bir qurum olduğunu, işğal məsələsində Rusiyanı ittiham eləyən, başqalarını ittiham eləyən bu qurumun Ermənistanı ittiham etmə niyyətinin olmadığı üzə çıxdı. Və bundan sonra istər Azərbaycan prezidenti, istər Azərbaycan rəhbərliyi, istənilən məqamda bunu Avropa Şurası, Avropa qurumlarının üzünə çırpmağa imkan əldə elədi. Yəni siz işğalı tanımırsınız, işğalı təşviq edirsiniz. Budur məsələnin kökü. Ona görə də burada Azərbaycanın uduzduğu heç bir məqam yoxdur. Əksinə bizim problem təqliq olundu. Aşbanın regionlar üzrə mətbuat katibi Can Fişek isə deyir ki, Azərbaycanla bağlı qərarların qəbulunda erməni lobbisinin aktiv fəaliyyəti də istisna olunmur. Lobbi hər yerdə hər zaman var, yəni parlamentarlar, deputatlar oy verdilər və çoğunluq kabul edilməməsi yolunda olmuş. Yəni sadəcə deputatların qərarı. Xarici İşlər Nazirliyi isə bəyan edir ki, qətnamənin qəbul edilməməsi Azərbaycan tərəfinə bu istiqamətdə işləri davam etdirməyə mane olmayacaq.